bax bunu istəyirdim axırda nöqtə. Həqiqətən də bir işi icra ediriksə, sonunda mütləq şəkildə nöqtəni elə qoymalıyıq ki, ondan o tərəfi olmasın. Desinlər ki, aha, budur iş. Həqiqətən də insanlar işlər görüb. Baxın, görün necə filmlərimiz olub. Görün necə musiqilər yazılıb. Babamın babasının babası. Ay, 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 Səməndar Rzayevin orada rəhmətli aktyorlarımız var idi. Onun belə acıqlı rəqsi, oradakı o performans, oradakı o hadisələr. İnandırım ki, indi də baxanda filmlərimizə deyirəm, kaş belə filmlər çəkilərdi. Kaş, düzdür, indi müasir zamanədə biraz düşüncələrimiz də fərqlidir. Həyatla ayaqlaşırıq, hətta TikTokda baş verənləri belə filmimizə gətiririk. Amma bu iş deyil, inandırım ki, hər şey onlar əfsanədir, bax, onlar elə-elə də qalacaq. Amma bu iş filmlərimiz olub, rejissorlarımız olub, hansı ki filmlərə möhür qoyublar, bu filmlərdə çəkilən aktyorlar, inandırım ki, ora yazılan musiqilər, əbəs yerə musiqidən danışmadım, çünki bir neçə dəfə məhz Xəzər Axşamı verilişində biz bu elanı, bu anonsu dəfələrlə səsləndirmişik və yenə də özümə borc bilirəm. Bilirsiniz ki, deyirdim, fevral ayının 24-ü, ha-ha. Artıq yaxınlaşır. Nə qaldı ki, bugün ayın 16-sı, sabah 17-si? Bəli, gələn həftə məhz şənbə gününə düşür. 24 fevral, axşam saat 7-də, yəni 19:00-da Bakı Musiqi Akademiyasının nəzdindəki opera studiyasının konsert salonunda məhz Artist Media Group şirkətinin təşkilatçılığı, Azərbaycan Film Kino Studiyasının və Dövlət Film Fondunun dəstəyi ilə Avangard, bəli, Avangard Kamera Orkestrinin kino konsert vokal instrumental multimedia şousu baş tutacaq. Həm də necə baş tutacaq, mən əminəm. Və biletləri hələ ki almaq mümkündür. Şəhərimizin kassalarından, eləcə də iTicket AS saytından əldə edə bilərsiniz. Konsertin də informasiya dəstəyi, Xəzər Media Mərkəzi, Aras Radiosu, Xəzər Radiosu, bir sözlə, elə Xəzər axşamı da. Niyə də biz geri qalaq? Gətiyəm. Bax, bugün bu mövzuda danışacaq. Digər bizim sənət dostlarımız da olacaq. Burada gözəl müğənilərimiz olacaq. Sevdiyim insanlar gəlib bura. Amma bu mövzudan danışırıqsa, kino mövzusu və mənə çox doğma olan bir mövzudur. Çünki mən Azərbaycan Film Kino Studiyasının istehsal etdiyi bütün, bəlkə də elə bir film yoxdur ki, baxmayayım. Ola bilər bir-iki təkdük. Kəndlilər. Bakılılar filminə kimi izləmişəm. Təsəvvür edirsiniz, o qədər səssiz filmlər olub. Ona qədər oturub baxmışam uşaqlıqda. Ona görə də hər şey bura elə uşaqlıqdan yazılır. Beləliklə, bura kim gəlir? Artist Media qrupunun rəhbəri Milər Əskər Aslanov və aktyor artıq neçə ildir ki, bu tədbirin aparıcılığını edən bizim, həm də mənim üçün çox yaxın bir dostumdur, Ruslan Sabirli. Gəlsinlər dostlarımız, gəlsinlər. Necəsiz? Axşamınız xeyirli olsun. Nə var, nə yox? Axşamınız xeyirli olsun. Təşəkkür edirəm. Yaxşısınız. Özünüzü rahat hiss edin. Sıxılmaq olmasın. İclasa gəlməmişik. Sadəcə bugün Xəzər axşamında rahat-rahat filmlərimizdən, bu proyektdən danışacaq. Mənim üçün çox maraqlı oldu. İlk elə öncə, hələ bir neçə əvvəl mənə bunu təqdim edəndə inandırım ki, o qədər həvəslə belə yanaşdım. Dedim, nə gözəl bir iş. Ümumiyyətlə, ilk dəfədmi məhz bizim filmlərə müraciət olunur? Ora yazılmış musiqilərin tamam fərqli bir aranjımanda, performansda təqdimatı. İlk dəfədimi bu? Mətənə xanım, demək olar ki, biz artıq bunu 3 ildir ki, filmlərlə bağlı, Artist Media Group şirkəti ilk dəfə olaraq Azərbaycanda bunu həyata keçirir və buna kimi bizim bir çox layihələrimiz olub, onlardan biri Cinema Kit Multimedia Show. Burada dünya filmləri. Onda gəlin, mən sizlə burada bir şeydə razılaşmayayım. Sizin təbliğatınız zəif olub. Mənlə razısızmı? Hə? Ola bilsin. Ola bilsin, yox. Gəlin, konkret danışaq. Təbliğat çox önəmlidir.
çox önəmlidir. Mətanət xanım, ona görə də gəlmişik Xəzərin. Yaxşı eləmişsiniz. Əcəb eləmişsiniz. Belə layihələriniz olanda həqiqətən bura gəlmək lazımdır. Mən çünki özüm sevirəm bu işlərin təbliğatını. Özü də məhz sizin verilişə. Aa, mənə çox xoş oldu. Baxın, təbliğat çox önəmlidir. Düzdür, indi vaxt çox az qalır ki, gələn həftən şənbə gününə nə qalır? Yatdıq, durduq şənbə günüdür. İndi belə deyək də, neçə müddətdir buna hazırlıq gedir? Elə də balaca bir iş deyil, ha? Əslində, indiyənə qədər olan bizim layihələrin demək olar hamısında instrumental ifalar olub. İnşallah bu dəfə ilk dəfə olaraq instrumental ifa olmayacaq təkcə. Burada vokal da qoşulub, xoreografik nömrələr var. Ümumilikdə gözəl bir şov gözləyir tamaşaçıları. Mən sizə deyim ki, dünya praktikasında ümumiyyətlə bu çoxdan var belə bir multimedia show. Musical-dır deyək də, belə bir şeydir. Show, bəli, çox gözəldir. Azərbaycanda ilk dəfə 3 il bundan qabaq biz buna başladıq və bizdən sonra artıq yeni kollektivlər yaranıb, bu günləri artıq bu ənənəni davam eləməyə. Və kinokonsert multimedia show isə sırf Azərbaycan filmlərinə həsr olunub. Ay, nə gözəl. Saat yarımlıq proqramdır, gözəl bir proqramla tamaşaçıların qarşısına gəlirik inşallah. Gözəl bir proqram gözləyir tamaşaçıları. Və bizim bir neçə ifaçı ilə günləri, biz sizin qonağınızı... Bax, Mirələzgər, deyirsiniz filmlərimiz, konkret olaraq neçə filmə müraciət etdiniz və adlarını çəkək filmlərimizin, bir xatırlayaq, bir yaxşı-yaxşı bir bilək. Bizim Arşın Malalan var, Olmasın Bolsun var, Bəxtiyar filmi var, Alma Almaya bənzər filmi var, Görüş filmi var, Böyük Dayaq filmi, Babək filmi, yəni filmlər çoxdur, hamısının adını çəkib, İstəmirik əvvəlcədən bir... Amma ümumi bir rəqəm deyək, konkret neçə bir... 20-yə yaxın musiqi. 20-yə yaxın filmdən soundtrack ifa olunacaq. Soundtracklər olacaq. Hətta ilk dəfədir xor burada çıxış edəcək. Bəli. Günləri sizin verişə də məhz xorunun... Mən təqvimi dəyişirəm. Bugün ayın 16-sı yox, artıq mənim üçün fevralın 24-üdür. İlkini artıq biz burada öyrənirik. Baxacaq, görəcək nələr var. Razısınız? Ruslan, Ruslanı qoy mən hələ özüm bir təqdim edim. Ruslan, belə deyək də, biz bəlkə də bir yerdə böyümüşük. Çünki bu dəqiqə Ruslan mama baxır, hə? Yəqin ki, baxır. Yəqin ki, baxır. Həqiqət müəllimə, Ruslanın anası. Artıq neçə yaşı var mamanın? Var da, o xoşlamır, 10 yaşını deyəndə. Sonra hissələnəcək mənə. Çünki artıq mən yaşlanmışam. 3-4 yaşım var idi mənim. Baxçada mənim müəlliməm idi, həqiqət müəllimə. Ay, nə gözəl qadın. O da sizi xatırlayır, həqiqətən. O qədər gözəl idi ki, şəkil çəkdirəndə həmişə çalışırdım ki, onun yanında dayanım və boyum da çatmırdı belə barmaqlarımın üstündə. Mən bilsəydim ki, onu o şəkili tapıb gətirərdim. Çox heyəcanlanıram. O da sizi xatırlayır, sizin verilişinizə baxır, efirdə görür sizi. Həmişə deyir ki, mənim qrupamda. Öpürəm həqiqət müəlliməni burdan. Yeri gəlmişkən fevralın 9-u ad günü olub. İndi mən sizin aranıza girmək istəmirəm. İstəyirsiniz, sizə təbrik edə bilərsiniz. Elə şey olur, mənim üçün borcdur. Mənim ilk müəlliməm olub, ilk həyat müəlliməm olub ki, baxçadan həqiqətən də 38 saylı Şəfəq baxçası. Bəli, bəli, eynən. Bax, o da yadımdadır, 38 saylı. Maşallah. Telefon nömrəni neçə deyiş bilmərəm, amma baxçanın nömrəsi yadımdadır. Xoş oldu mənə, həqiqət müəllimə, öpürəm sizi, var olun. Çox sağ olun, minnətdaram. Buradakı aparıcılığınızdan ümumiyyətlə tək bu deyil, bir neçə layihədə artıq illərdir ki, bu komanda ilə çalışırsınız. Mətanət xanım, mən də ilk dəfə bu konsertə tamaşaçı kimi getmişəm, dinləmişəm, çox xoş olub. Həqiqətən də, indi elə tamaşaçılar var ki, olmayıblar bu konsertdə. Onlar üçün bir belə deyirəm ki, ümumiyyətlə biz hansısa musiqini dinləyəndə nə edirik? Gözümüzün önündə o film canlanır da. Burada isə o effekti gücləndirmək üçün kadrlar da gedir ekranda. Aha, kadr. Burada fonda kadrlar gedəcək. Bəli, orkestr əyləşib ifa edir. Arxada fonda isə kino film kimi, trailer kimi yığılıb qısa nümayiş olunur. Sən baxırsan, xatırlayırsan həmin filmi. Həmin filmdən olan sözlər, ifadələr, bir növ aforizmə çevrilmiş deyimlər səslənir və çox gözəl təəssüratlarla ayrılırsan və onu da qeyd eləmək istəyirəm ki, xüsusən də biz həmişə deyirik ki, gələcək nəsil bizim filmləri tanımır, eləmir filan. Burada tanıyar. Burada mütləq gəlirlər. Mən indi bu birinci dəfə tamaşaçı kimi qatılandan sonra Mirəzgər mənim sağ olsun aparıcı kimi dəvət elədi bu tədbirlərə məni və tədbiri aparıcı kimi aparanda da görürsən ki, artıq təklikdə gəlmirlər. Valideynlər uşaqları ilə gəlirlər, göstərirlər ki, yəni bizim belə filmlər var, belə musiqilər var. Bu
cəhətdən Mirəl Əsgər müəllim böyük bir şey gətirib Azərbaycana. Yəni böyük bir layihədir bu həqiqətən. Xüsusən də gələcək nəsillər üçün. Yəni mən də qatılmışam, indi Mirəl Əsgər mənimlə əl-ələ verib çalışırıq, istəyirik daha da gücləndirək, daha da nələr seçək. Biz sizin yanınızdayıq. Çox sağ olun, var olun. Biz sizin yanınızdayıq. Elə söhbəti davam etdirəcək. İlk qonağımı bura dəvət etmək istəyirəm. Filmdən danışmışkən mən çox sevirəm bu filmi. Rüstəm bəy. Orada bir aforizmlər var ailə ilə bağlı. Söhbət əlbəttə ki, doğrudan da bir ailə nümunəsi olaraq, bir əsl ev sahibi, bir kişilik nümunəsi olaraq Böyük Dayaq filmindən gedir. Və özümə borc bilirəm, 1962-ci ildə lentə alınmış bu filmin rejissoru Həbib İsmayılovdur. Dünyasını dəyişib, hər bir kəs orada oynayan aktyorlar. İnanmıram ki, kimsə qalsın orada. Amma bu filmdən maraqlıdır ki, Balaban səslənəcək burada. Pərişanın özdə musiqisi olacaq. Nə gözəldir. Məqsəd Əzizovu bir dəvət edək, tanış olaq Məqsədlə. Gəlsin. Əzizim. Xoş gördük, xoş günü bizə gələn. Necəsiz? Çox sağ olun, yaxşı, siz necəsiz? Biz yaxşıyıq və Məqsədi qısaca deyim ki, ifasını alacaq. Məqsəd elə belə insan deyil. O qədər gözəl ad veriblər ki, o həyatda məqsədinə nail olub. Çünki dünyada tanınmış bir balaban ifaçısıdır. Dünya beynəlxalq proyektlərdə, layihələrdə iştirak elə Sami Yusifin adı kifayət edir və bu münasibətlə sizi təbrik edirəm. Çox sağ olun. Çox xoş oldu ki, sizi tanıdım. İndi Məqsəd, Məqsəd yönlü şəkildə ifasını təqdim edəcək. Buyurun. Thank you.
yenə qayıtdıq. Axşamınız xeyirli olsun. Xəzər axşamındasınız. Reklama baxdınız, yaxşı elədiniz. İndi baxılası nə varsa elə burdadır. Biraz da mədəniyyətdən danışaq. Biraz da incə sənətimizdəki inkişafdan danışaq. Biraz da öz filmlərimizdən danışaq. Həqiqətən də belədir. Unutmayaq, bizim belə deyək də, əsərlərimizdir. Və bu filmlər Azərbaycanın mədəniyyətinin belə deyək də, ulduzudur, filmlərimiz, onun qədrini bilməliyik. Əgər bilmiriksə, müasir gənclik, tamaşaçıların əksəriyyəti o bilsin də, indi müasir dövrdə hər şey dəyişib. Amma bir dəfə nə olar, o filmdəki kimi Mustafa müəllim deyir, ha indi nə olar, bir dəfə bir bilet alaq, gedək biz də bir şounu izləyək. Anonslara gəlin, baxaq, həqiqətən də gedib o şounu izləməyə dəyər. Möhtəşəm kollektiv, fərqli repertuar, bənzərsiz təqdimat. Azərbaycan kino musiqiləri yeni aranjumanda. Tələsin, yalnız bir gün sizi 24 fevral saat 19-da Bakı Musiqi Akademiyası nəzdində Opera Studiyasının konsert salonunda Art East Media Group şirkətinin təşkilatçılığı, Azərbaycan Film Kino Studiyasının və Dövlət Film Fondunun dəstəyi ilə Avangard Kamera Orkestrinin kinokonsert vokal instrumental multimedia şousuna dəvət edirik. Biletləri şəhərimizin kassalarından və iticket.az saytından əldə edə bilərsiniz. Konsertin informasiya dəstəyi Xəzər Media Mərkəzi, Araz Radiosu, Xəzər Radiosu, Trend İnformasiya Agentliyi, Milli.az, Day.az, Azernews.az, Əlaqə nömrələri 051-567-36-39, 099-366-36-39. Gəlin belə bir şey edək. Bizim komanda, Xəzər Axşamı komandası bir anlıq belə bir şey düşündük ki, ola bilsin ki, kimsə belə deyək də, vaxt eləyib ala bilmir, gedə bilmir, amma bugün qazana bilərsiniz ora bilet. Necə edəcəyik? Əvvəla, qəşək-qəşə nömrələri görürsünüz, mən də təkrar edirəm. Şəhər nömrəsindən yığırsınız 012-404-31-15. Təkrar edirəm 012-404-31-15. Biz sizin üçün burada canlı-canlı keçmiş filmlərimizdən mahnılar səsləndirəcəyik və siz qalib ola bilərsiniz. Hətta görsəz ki, çətinlik çəkirsiniz, ölməmişəm, amma sizə kömək edəcəm. Kömək edəcəm ki, bilet əldə edə biləsiniz. Mən mütləq şəkildə ayın 24-ü bu şounu izləməyə dəyər. Biz bir daha məqsədə burada təşəkkür edirik. Şərikli Çürək filmindən Fikrət Əmirov, dahi Fikrət Əmirovun əsərini səsləndirdi. Şərikli Çürək deyirəm, üzr istəyirəm, hə? Böyük dayaq. Çünki niyə deyirəm? Çünki bizim Şərikli Çörək filmindən də bizim səsləndirəcəyimiz bir gözəl xor olacaq. Ona görə aləmi qatdım bir-birinə. Bilirsiniz niyə? Həvəsliyəm. Bilirsiniz niyə? O qədər sevirəm ki filmlərimizi. Çünki bircə-bircə oturub hamısına baxmışam. Və nə yaxşı ki də azdan çoxdan anlayışım var. İndi bir qızımız gələcək bura. Bizi hamımız sevirik onu. Adı Minadır. Deyir, çəkilin mən patladaram buraları. Gəl görək də, ay Mina, gəl görək, gəl. Gəlmisən. Necəsən, əzizim? Çox yaxşıyam, çox sağ olun. Siz necəsiniz? Çox gözəl görünürsən. Çox sağ olun, siz də hər zamanki kimi. Biraz da çəki atmışsan belə də. Gözəlsiz. Hə, bayağı bir çəki atmışam. Məsələn? Yəni, göz qabağındayım. Neçə kilo? Məsələn, 5 kilo, 10 kilo, 20 kilo? Öncə əməliyyat olmuşdum, yəqin ki, xəbəriniz var. Burada demişdi. Ondan sonra da 8 ay ötəndən sonra, yəni dietik yeməklər yeyirəm. Yəni pəhriz saxlayıram, sağlam qidalanıram təbii ki. Və yürüyüş eləyirəm çox vaxtdır. Əsas odur, bəli. Yağlı yeməklərdən uzaqam. Saçlarım da uzanıb. Saçlarım da uzanıb. Çox sağ olun. Oxu bizim üçün. Baş üstə. Oxu. Çəkmir beynimdən çıxara bilmirəm ki qəlbimdən səninlə olan özəl şəkilləri çırıb ata bilmirəm o rəflərdən xatirələrə çəkmir beynimdən çıxara bilmirəm ki qəlbimdən səninlə olan özəl şəkilləri çırıb ata bilmirəm o rəflərdən gələ bilərsən dönə bilərsən əvvəl
sevebilirsen kaldırıp önündeki serheli değine sen beni selersen sen senarist ben oyuncu bu hikayede oyun oynanacak sen terörist ben nişanca atılan oh kalbime saplanacak sen senarist ben oyuncu bu hikayede oyun oynanacak sen terörist ben nişanca atılan oh kalbime saplanacak Başrolda canlanan o aktör Mene hasrettin filmden Sen hayatımı çeken o rejissör Ben yazılan eminse dillerde Başrolda canlanan o aktör Gelebilirsen, dönebilirsen Evvelki de sevebilirsen Kaldırıp önündeki serheli Değine sen beni seversen Sen senarist, ben oyuncu Bu hikayede oyun oynanacak Sen terörist, ben nişanca Atılan oh kalbime saplanacak Sen senarist, ben oyuncu Bu hikayede oyun oynanacak Sen terörist, ben nişanca Atılan oh kalbime saplanacak Ben oyuncu Bəli. Əslində oyuncaq da bir filmdir, fransız filmidir. Pierre Richard'ın bəli təqdimatında çox sevdiyimiz, yəni uşaqlıq dövrümüzün bir filmi idi. Amma bugün biz Azərbaycan filmlərinə danışırıq. Orada ssenari əslində belə mövzumuza uyğun idi. Mina, çox sağ ol. Hələ deyən sənin imtahana çəkəcəm burada. Görüm Azərbaycan filmlərini bilirsən ya yox. İndi bir dostumuz gəlir. Həm şəndir. Gözlərindən içinə baxırsan ifadəsi deyir ki, mən həyatı sevirəm. Biz də Sadığı sevirik. Niyə? İndi biləcəyik niyə. Gəlir, Sadıq gəlir, Sadıq. Xoş gəlmişsən. Bu hansı filmdən idi? Mən bir köhnə dərvişəm. Aha, hansı filmdəndir? Mikrofona. Yadımdan çıxdı. Həyəcandan, həyəcandan. Xoş gördük, axşamınız xeyir olsun. Bəli, başladır, bəli. Fikrət Əmirovun əsəri. Fikrət Əmirov, nə deyim? Mirzə Fətəli Axundov, mən bugün Fikrət Əmirovla yaşayıram. Çünki o qədər sevirəm ki, onun əsərlərini. Mirzə Babayev. Mirzə Babayev oxuyurdu, bəli. Çox unika. Bu film yoxdur mu? Bu film də var. Ay, nə gözəl, şoudur. Sadıq, şounu sevən bir insansan. Həyatın, ümumiyyətlə, sənin o cürdür, bəstələrin o cürdür, ifaların o cürdür. Ümumiyyətlə, sevirsənmi hər şeydə bir şou etmək? Mətbəxtdə belə şounu sevirsən? Olur, Nostreniyadan asılıdır. Əhval, Rüda, mən belə gəlirəm, sən hara gedirsən? Bundan o tərəf hara qaçacaqsan? Qaç görürüm. Yox, ürəyimdir mənim Sadıq. Sadıq, oxu, darıxmışıq səsin üçün, ifal üçün. Oxu, əzizim. Sabah kazanıram.
Azərdə öz gəmim də var. Maya buraxmışam özümə, ziyalı görkəmim də var. Mən hamıdan qabaqdayam, gündə kefdə damaqdayam. Bugün Bakıdayamsa səhər, mən Bakıdan uzaqdayam. Damaqdayam. Bugün Bakıdayamsa səhər, mən Bakıdan uzaqdayam. Çox sağ olun. Əyləş. O qədər gözəl ifa idi ki, bizim əməkdaşlar orada qəşək-qəşək rəqs edirdilər. Düz deyirsiniz. Musiqi nə üçündür? Əgər zövqümüzə, qulağımıza, ruhumuza oxşuyursa, doğrudan da rəqs etməyə dəyər. Sadığın ifası, onun bəstəsi, sözləri həmişə belə həyatdan götürülür və mənim üçün çox xoşdur. Çox sağ olun. Xoşunuza gəldi mi? Elə biz də istəyirdik oynayaq, sadəcə olaraq indi kamera qarşısında. Naxaq yerə, naxaq yerə. Ümumiyyətlə, Sadıq Gilin çox belə maraqlı bir adətləri var. Bizim ortaq dostum Ceyhun Bakinski var. Mən görürəm, o paylaşır. Bunlar deməli, otururlar həyətdə, yaxşı deyişirlər. Çox maraqlı belə orada bir değişmeler olur. Naştağa Vüqarda nasıl var? Vüqarda qoşulanda ümumiyyətlə artıq bir kompozisiya yaranır bunlarda. Bir əsər çox qəşək adətdə onu davam edin, dayandırın. Bugün bu iki nəfəri də biz sınaqdan keçirəcək. Ola bilsin bilet qazandılar. Amma siz tamaşaçılar ekranda bir daha baxın. 012 404 3115 yadımda qaldı. Nə yaxşı, mənim nömrə heç vaxt yadımda qalmır. 012 404 3115 bu bizim şəhər nömrəsi. Düz dedim. 404 3115. Niyə belə deyirsən ki? Əzbər bildim. Özünüz şübhələndirdiniz ki, düz dedim. Deyirəm, bəlkə düz deməmisiniz? Hər ehtimala. Reklam vaxtıdır. Reklamdan sonra isə biz artıq burada bir xoru görəcəyik, xordan danışacaq, Şərikli Çörək filmindən bir soundtrack-i dinləyəcəyik. Əslində, bizi ta uşaqlığımıza apardı. Şərikli Çörək filmi hamımız xatırlayırıq. Müharibə illəri, o dövr, nə gözəl əsərlərimiz var, hə? Reklama baxaq. Thank you.
öz qoynuna aldı bizi. Bu buruqlar şəhəri, oh, yarıb öldük dikəmizi. Gözlədik al səhəri, gözlədik al səhəri. Səni uşaqlıq, sən bizdən uzaq düşmə artıq. Nə səni yerlər aparsın, nə suyun əllər aparsın. Səni uşaqlıq, sən bizdən uzaq düşmə artıq. Nə səni yerlər aparsın, nə suyun əllər aparsın. Öz boynuna aldı bizi. Sans xorumuz, təşəkkür edirəm. Solistimiz Atilla Məmmədov, çox xoş oldu səsinizin tembri, çox gözəldir. Yaşınıza uyğun qat-qat yüksək səs tembri var. Mən təşəkkür edirəm. Və bu gözəl qızlar, bu gözəl, ay mən necə sevdim bu xanımları, onların geyimləri. Yəni belə qızlar, saç örükləri, lentlər. Ah, öz uşaqlığım yadıma düşdü və təşəkkür edirəm Şərikli Çürək Şamil Mahmudbəyov və dahi bəstəkar Vasif Adgözəlzadə. Çox sağ olsunlar. Dünyalarını dəyişsələr də amma nə cür bizim üçün əsər qoyub getdilər ki, indiki nəslin bax bu cür gözəl nümayəndələri, nümunələri qızlarımız, oğullarımız bax bizi bu cür sevindirdi. Və bu Renesans xorunun bədii rəhbəri var, Mehin xanım. Mehin Orucuva. Mehin xanım, təşəkkür edirəm sizə. Bilirəm o tərəfdəsiz, eləmi? Hə, xarmeisterlərimiz yoxdur burada Mehin xanım. Nigar Səmədova, Aytən Cəfərova, təşəkkür edirəm. Hər birinizə kimin zəhməti varsa bu işdə hamınıza təşəkkür edirəm. Çox sağ olun. Buyurun, gözəl qızlarım. Təşəkkür edirəm. Və nəyi demək istəyirəm, Mina? Buyurun qızlarım, görün necə səliqə ilə. Mina, reklamdan öncə artıq xor qrupu burada öz düzənini quranda bizim Mina bir söz dedi. Dedi, ay, necə istədim onlar yaşda olmağa? Necə istədim onlar kimi olum? Dedim, sən elə indi də uşaqsan. Amma Mina'nın 13-14 yaşından, bəlkə də 12 yaşı var idi tanıyanda. Mən dedim ki, sən çox erkən böyüdün. Həqiqətən, çox erkən sənətə başladın, işə başladın. Çox, hə, çox erkən başladım. 16 yaşım var idi. Mən artıq səhnəyə çıxanda. Çünki 16 yaşına qədər hazırlıq gedirdi. Bir 2 ilə hazırlıq eləmişdi. İnsəndi mi ki, çox erkən səhnəyə başladın? Yox, əslində maraqlı idi mənim üçün bu sahə. Yəni, əvvəldən. Amma uşaqlıq dövrü də maraqlı. Amma uşaqlıq dövrüm təbii ki, yəni tam ürəyimcə yaşamadım. Yaşamadın, Səhnə demişkən, bu yaxınlarda Rafət Əlin Romanla, maşallah Rafət Əlin Romanla həftə 8, biz 9 buradadır. Xoş gəlirlər, hamısı. Necə oldu? Bax, çıxdın səhnəyə, necə oldu? Bakıya gəlmişdi. Bakıya gəlməmişdi, burada yaşayır o. Bax, nə gözləsən burada. Çox sağ olun. Necə oldu? Gəldi və biz onunla bir il əvvəl danışmışdıq. Mən istəyirdim ki, onunla belə duet və yaxud da bir səhnə almaq. Belə bir planımız var idi. Bakıya gələndə artıq mən xəbər tutdum. O dedi ki, mən gələcəm. Axşam 9-da oteldə idi. Biz getdik, foyədə onunla görüşdük. Dedi ki, bəs mən dedim ki, bəs duet istəyərdim də falan. O da məni İstanbula çağırmışdı. Demişdi ki, gələrsən burada prova eləyərik. Baxarıq səsimiz uyğun gəlirmi, gəlmirmi. Bunu öncədən yoxlamaq lazımdır. Dünən daha hazır gəlmirsən Bakıda. Mən prova çoxuydu İstanbula nəyə gəlirim ki? Bəli, getmədim elə. Eləcə də oldu. O dedi ki, mən Heydərlev sarayında səhnəm olacaq. Nə gözəl? Gələrsən saat 5-də prova eləyərik. Əgər səsimiz uyursa, mütləq sənlə səhnə bölüşməyi istəyərəm. O səhnədə bərabər olaq. Və sənin səsin də maşallah. Və mən getdim, provada çox maraqlı, xoşuna gəldim. Və o dedi ki, mən istəyirəm, bugün sən məndən səhnə alasan.
Və belə də oldu. Mən bir şey deyim sənə, Mina. Çox xoş olur sənin uğurları və filmlərdə. Çox sağ olun, minnətdarım. Mən sevinirəm. Çox sağ olun. Son zamanlar deyim ki, geyiminlə, ümumiyyətlə, çox böyük bir yaxşılığa doğru dəyişikliklər var. Bəli. Səhnə geyimin çox gözəldir, indi geyimin çox gözəldir. Hər şey belə uyğun. Kimsə işləyir, yoxsa... Yox, özüm seçirəm. Özüm hər zamanki kimi. Bəli, geyimlərimi özüm seçirəm. Yox, əvvəl belə deyildi, ona görə deyirəm. Əvvəl biraz gündəm üçün istəyirdim, belə maraqlı olsun. Hə, bu cür daha belə solidni, elegantni görünür, düşünürəm. Bəli, artıq belə olacaq. Elə, Ruslan da, Emir Ələsgərdir, Sadıqdır, heç kim yoxdur. Biz yoxuq. Yox. Bu, Rafiqin üzündə doğrudan botoks var idi, ya yox, sən mənim canım. Botoksı bilmirəm dəqiq, amma ki, elə bilirəm ki, o əməliyyat eləyib üzünü və dartdırıb, gərdirib, ona görə elə olubdu. Yəni, botoksdan elə hala gəlmək mümkün deyil. Deməli, üz gərmə edib də, belə deyək. Bəli, dərisini. Yəni, bütün xanımlar botoks eləyir, bəzən mən də eləyirəm, bir də görürsən ki, belə bir nəsə bir qırış mimik qırışlar əmələ, olur, mimik qırışlar olur. Bəli, mən onu eləyirəm, amma məndə o dərəcədə olmur axı, mən deyim yox, ki, bir şey deyək, yəni, məncə əməliyyatdır. Etiraf etdi və dedi, çox peşmanam, deyir, əvvəl gözüm belə idi, ona çox yaraşmayıb o qədər də. Sadıq gülür. Deyir, əvvəl gözüm belə idi. Xayiş edirəm, məni göstərir. Əvvəl gözüm belə idi, indi belədir. Yəni, deyir, o mənə qane etmir. Əslində sənət insanıdır, səhnə adamıdır. Nə istəyir? O da dəyişmək istəyib bəlkə də. Fərqli görsənmək istəyib bəlkə də. Amma bir şey deyim ki, 1-3-5 belə deyək, 2-4-6 belə olur. Necə? 1-3-5 belə olur, 2-4-6 belə olur. 3-5 belə olur. Türkiyədə bir çox sənətçilər, özür istəyirəm. Hamısı bizdə eləyirlər, qaldı ki, Türkiyə. Hə. Gökhan Özən də eləyib, hamısı eləyib. Yəni, baxın indi, Ruslan da aktyordur. Amma illərdir tanıyıram, artıq deyir, saçlarına dən düşüb. Yəni, yaş özü əlbəttə ki, bəli, fərqində, onun özü bir gözəllikdir. Mən eləmişəm belə, mən də gözüm biraz belə olur. Yox, heç eləməmsən sən. Aktyor kimi, mən bilirəm ki, yaradıcılığın ümumiyyətlə sənin zəngindir və nələrsə təşkil edirsən, festivallar, yenə deyirəm, təbliğatının zəifdir. Niyə? Şükür Allah, yaxşı gedir. Yaxşı gedir. Normaldır hər şey. Yəni, gəlib bura da çıxmışıq da, yəni yaxşıdır, qaydasındadır hər şey. Nə işlər görürsən, Ruslan? Hal-hazırda Cinemo mobil film festivalı keçirir. Cinemo deyir, Cinemo. A deyil, uşaqlar, odur. Odur, bəli, bəzi jurnalistlər düzəldirlər. Çünki Cinemo və mobil sözündən birləşib düzəlib. Cinemo-dur bunun adı. Cinemobil. Təxminən elə bir şey, amma Cinemo mobil film festivalıdır. Bu, mobil telefonla film çəkmək kimi bir festivaldır. Ay, nə maraqlıdır. Biz buna dekabr ayında start vermişik əslində və elan etmişik. Gənclər artıq çəkib göndəriblər, artıq jüri işləyib. Biz bu festivalı, belə deyək də, gələn qısa həftə... Qısa metrajlı. Bəli, qısa metrajlı. Özü də 3 kateqoriya üzrə. Bədii film, sənədli film, sosial çarx. Məsəl üçün, xronometraj nə qədər deyirsiniz? Bədii film üçün 5 dəqiqə qoymuşuq. 5 dəqiqə? Sənədli film üçün 10 dəqiqə qoymuşuq. Sosial çarx üçün 3 dəqiqə qoymuşuq. Artıq jüri işləyib. Və onu da qeyd edeyim ki, gələn həftənin, yəni bu fevral ayının 21-22-si filmlərin nümayişi olacaq Nizami Kino Mərkəzində. Aha. 23-ü isə mükafatlandırma mərasimi olacaq. 24-ü də bu şov. 24-ü də, bəli, bayram bayrama qarışıb. Ruslan, yəni, gəl belə, jüri heyəti dedin. Bəli. O jüridə kimlər var? Bəzən elə olur ki, heç kinodan, filmdən, musiqidən anlayışı olmayanlar gəlir, oturur ki, məsə qiymət verir. Yox, bu da yandırır adamı. Kifayət qədər, ümumiyyətlə bilirsiniz də, məndə birinci festival deyil, Book Trailer festivalda keçirdim əvvəl. Həmişə çalışmışıq ki, öz işinin peşəkarlarını yığaq. Məsələn, bizim jüridə kimlər var? Jürimizin sədri Emin Mirabdullayev var. Rejissor. Rejissorumuz çox gözəldir. Rus Dram Teatrının rejissoru və bir neçə mükafatların laureatıdır. Uh-huh. Ondan sonra Əlisa Cabbarov var, Kino İttifaqın katibi var. Yəni kino sahəsini çox dərindən və yaxından bilən adamdır. Feruz Şamiyev var, digər qısa metraj film festivalının prodüseridir. Yəni, film mövzusunu çox gözəl bilir və həmçinin bir gənc də götürmüşük, aha, Orxan Ağazadəni götürmüşük, o xaricdə təhsil alıb qayıdıb. Bu gənc, sahədə. Bəli, gənc olmasın, Kanda falanda çox. Bravo. Filmləri gedib. Nə gözəl. Bir, və bir də Sevinc Əliyeva var, aktrisa. Bizim Sevinc Əliyeva, bəli. Bəli, bizim Sevinc Əliyeva, o da münsiflər heyətindədir. Hı-hı, onlar yaxşı dəyərləndiriblər işləri və ən xüsusi də onu demək istəyirəm ki, hər kateqoriya üzrə 3 qalib olacaq bizdə. Qalibə nə verirsən? Birinci əsas o da hədiyəni deyin mənə nə verirsən? Bunu soruşun da bayaqdan. Görürəm, soruşmursunuz, elə gətirirəm ki, soruş. Nədir o?
Aha, pul mükafatlarıdır mı yoksa? Pul mükafatı, təbii ki pul mükafatı. Baş səni, Sadıq niyə o telefonu? Ancaq bax, WhatsApp üçün istifadə edirsən. Götürəndim ilə film çək. Götür film çək, göndər də qardaşlar. Qardaş, vaxtımız var da görmə inirsən. Ümumi mükafatları götürsək, 800 manatdan 2000 manata qədər mükafat. Çox gözəldir. Bədii film üçün birinci yer 2000 manatdır, ikinci yer 1500 manat, üçüncü yer 1200 manat. Nə gözəl festival. Sənədli film, birinci yer 1500, ikinci yer 1200, üçüncü yer 1000 manat. Belə. Sosial çarxda 1200, 1800 manat və özü də elə əhatə eləmişik ki, çünki bizim rayonlara səfərlərimiz də oldu, rayonlardan da artıq Ruslan, çəkib göndəriblər, qoşulublar. Və mən xüsusilə vurğulamaq istəyirəm, bizim tərəfdaşlarımız var, Mədəniyyət Nazirliyi və Kino Agentliyi bizə dəstək olurlar, mən çox sağ olsunlar. Sevdim. Mən alqışlayıram bu sahədə çalışan insanları. Və marağa baxın ki, ilk festival adətən az iş gəlir, heç kəs bilmir filan. Bizə 160 müraciət olub, amma 150 film daxil olub. Biz ondan 70-ini seçib jüriyə təqdim eləmişik. Yəni, bu dərəcədə böyük bir maraq var Azərbaycanda bu festivala və inşallah istəyirik ikinci festivalı artıq beynəlxalq festival çox olsun. Çox bəyəndim, həqiqətən bəyəndim. Yəni, kim istəyirsə 21-i, 22-si fevralda gəlsin filmlərə baxsın, nümayiş olacaq. 23-ü isə Nizami Kino Mərkəzində mükafatlandı. Mən bir şey deyim ki, Ruslan, təşəkkür edirəm. Bu çox gözəl bir işdir, həqiqətən. Həm deyir, qazanıram, həm qazandırıram. Qazanıram nəyi? O gəncləri, istedadları üzə çıxarırıq. Qazanıram nəyi? O gözəl o filmlərdən nələrsə edəcəklər. Mənə çox maraqlıdır o sosial çarxlar. Bu cəmiyyətimiz üçün bir mesajdır o. O sənədli filmdə, o bədii filmdə çox sevdim. Bəlkə də gələcəyin böyük adları, beynəlxalq bazara çıxacaq adlar indi yetişəcək. Bilmirik onu biz. Aha, indi görək tamaşaçımız bilet əldə edə biləcək ya yox. Bir alo deyək. Gəlsin görək, musiqiçilər hələ yox, bir dəqiqə dayanır, siz də sevirsiniz o dəqiqə. Bir qövrüz imkan verin, salamlaşım. Axşamınız xeyirli olsun, alo. Axşamınız xeyirli olsun, Nətən xanım. Can, telefon xəttində Firuz bəydir, bizim tamaşaçımızdır. Necəsiniz, ay Firuz? Sağ ol, Günan. Orada oturan müğənnərimizin hamısını salam deyirəm. Sadıqdır, Minadır. Arada Ruslan da oxuyur. Bəli. Mirəl Əsgər ümumiyyətlə yaxşı muğam deyil. Çoxdan oxuyalım. Çox xoş oldu sizi eşitdik. Nətən xanım. Can. Bir dənə sizdən xahişim var, olar. Buyurun. Sizdən xahiş edirəm. Bugün mən nədən Elavir Heydərəliyev adına qoşun hərbilər akademiyasında oxuyur. Aha. İkinci kursda. Bugün aha, onun adınızı həm də həyat yoldaşım Səmara xanım da adınızı. Simara, onların Səmara. Kəmara xanım. Kəmale. Kəmara. Onların ikisini də xahiş edirəm. Oradan təbrik edin də. Sizdən artıq dəlim. Gəlin belə eləyək. Kəmale, evet. Bir də nəvənizin adını bir eşidim. Şakir. Şakir. Abbasov Şakir. Abbasov Şakir. Şakir Şahin. Şakir. Abbasov Şakir. Şakir. Aha, mən ümumiyyətlə, belə deyək də, o qədər sevirəm ki, bu tərzdə oğullarımız böyüyür, həqiqətən də. Şakir, var olasan, baxın, bax, baba zəng edib, deyir ki, mənim nəvəmin doğum günüdür. İndi bilmirəm, eşidir bizi ya yox, amma biz səni həm görürük, həm eşidirik, həm də sevirik. Şakir, ürəkdən təbrik edirəm, bu ayrı təbrik və Kəmalə xanım. Sizi Firuz bəy nə qədər sevir ki, Xəzər axşamında salamlaşan kimi dedi, xanımımın doğum günüdür. Sizin şansınız elə onun həyat biletinizi qazanmaqdır Firuz bəylə. İndi keçirik, iki bilet əldə edə bilərsiniz. Elə Kəmalə xanımı da vurarsınız, qolunuzu apararsınız. Ayın 24-ü, bəli, ayın 24-ü, bax bu cür gözəl bir şoya. Diqqətlə qulaq asın. Hansısa filmimizdən bir musiqi səslənəcək. Buyurun, Uğur Ansambl. Ad günündən. Elə bax, bu ad günü filmindən də Kəmalə xanıma bir doğum günü hədiyəsi olsun. Həmçinin də Şakir balamıza. İki bilet. Deməli, sizin əlaqə nömrəsi yönləndirəcək, əlaqə saxlayacaqsınız, gedirsiniz, iki biletinizi götürürsünüz. Qəşək Kəmalə xanımdan ayın 24-ü, fevralın 24-ü. Axşam saat 7-də eşidirsiniz məni, gedirsiniz. Təşəkkür edirəm. Sadıq, Sadıq Can, canımsan, Sadıq, elə deyir oturmuşkən,
filmlərimizdən söz düşmüşkən, aktyorlarımızı yada salaq. Belə qəşəy bir meyxana istəyirəm. İçdən gəlsin, qaş göz eləmə mənə. Mənə qaş göz eləmə. Ürəyimdir, mənim sadıq. Artıq gecdir. Artıq gecdir. Artıq gecdir. Hətta biz belə eləyək. Sən istəyirsən bir balaca hazırlaş. Çünki, hə, belə olmasın da, belə dapa durub, dupa durub. Nə olur? Uşaq indi gəlib, nəyə yoruruq onu? Bilsəm, elə filmlərimizdən danışmışkən, mən elə Minaya bir iki sual verim. Mina, Azərbaycan filmlərindən hansına baxmışsan? Maşallah olsun ki, sevirsən bizim filmləri. Bəli, Qaynana filmini çox bəyənirəm. Allah sənə bir Qaynana qismət eləsin. Ay, Mina. Amin. Qaynana filmini çox sevirəm. Sonra hansı? Əhməd Haradadır. Əhməd, haradasan? Bəli, Əhməd Haradadır. Sonra Ögey Ana. Ögey Ana, bəli. Sehirli Xalat. Bəh. Onları çox sevirəm. Çox sevirsən. Baxırsan mı heç olmasa? Bəli, olanda. Əlbəttə ki, baxıram. Əslində, bayram günlərində, yəni televizyonlarımızda... Belə deyək də, ard-arda göstərilir bizim keçmiş filmlərimiz, operettalarımız. Mən də çox sevirəm, otururam sevə-sevə və televiziya tamaşalarını çox sevirəm. Hədsiz dərəcədə və əvvəllər televiziya tamaşaları çox tez-tez çəkilirdi, yazılırdı, göstərilirdi. İnandırım ki, o qədər gözəl idi, o qədər gözəl idi. Bir-bir izləyirdim və əzbərdən bilirdim ki, kim kimdir, kim kimin xalası qızıdır. Bəli, mən həmişə elə deyirəm, kim kimdir, kim kimin xalası qızıdır. İndi xala qızı, xala oğlu olmasaq da, amma çox sevdiyim bir sənət dostumuzdur. Bizim gəlir o bir mikrofondan. Müşayət edir Uğur ansamblı, səsləndirir. Aha, bir dənə tamaşaçı zəngi var sən burada. Bax, bax, necə sevinir, vaxt aldı. Aha, gəlsin görək tamaşaçımız kimdir, əzizimizdir bizim. Buyurun, axşamınız xeyir. Alo, axşamınız xeyir, Mətən xanım. Rəna xanımdır, necəsiz əzizim? Hamınızı salamlayıram, cüvəniz mübarək. Dünya Azərbaycanlığında salamlayıram. Çox sağ olun. Televizordan sizə seyrələnən hər bir kəsi salamlayıram. Hamına da uğurlar arzulayıram. Can, təşəkkür edirəm. Rəna xanım, indi bir musiqi səslənəcək. Bu, bizim filmlərimizdən biridir. Mən bilirəm ki, siz onu tapacaqsınız. İnanıram. Buyurun. Bu bizim Azərbaycan filmimiz Cəbiş Məllim. Bəli, bizim Cəbiş Məllim. Məllim. Bəli, tamamilə doğrudur. Siz də iki bilet əldə etdiniz. Biz bugün bankrot edəcəyik bu komandanı. Bəli, mən söz vermişəm. Çox sağ olun. Təşəkkür edirəm. Aa, iki dəqiqəmiz qaldı onda. Sənin bəxtin gətirdi. Lotereyadan sonra elə filmlərimizə aid bir meyxanayla başlayacaq. Elə onda rahat ol. Çox xayiş edirəm. Necə sevinir, ay, ay. Sən mənim canına. Gör necə sevinir, gör necə sevinir. Ay, ay, ay. Elə bir bileti bu qazanın. Canım sağ, sadıq. Elə rahat-rahat hazırlaşarsan, bizdə məcbur verilişdə heç nə yoxdur. Ona görə deyirəm ki, bizim qonaqlarımız, bizə gələn qonaqlar bu rahatlığı bilirlər ki, əldə edirlər. Çox rahat şəkildə. Mənə maraqlıdır. Azərbaycan filmlərinin, bax, bu cür təqdimatı, musiqilərdən gedir söhbət. Bunu mən çox istəyərdim ki, görsünüz, Ruslan öz proyekti layihəsi barədə dedik ki, beynəlxalq səviyyədə. Niyə də biz beynəlxalq səviyyədə bunu təqdim etməyək, tanıtmayaq? Bütün xarici filmləri əzbər bilirik ki, kim kimləndir? Niyə biz onu bilirik? İnşallah biz artıq bu barədə bir neçə qurumlarla danışıqlar aparırıq və bu kinokonsertlə bərabər biz deyirik ki, diasporalarla danışıqlar olsun. Biz xaricdə, biz filmlərimizdən istifadə eləyərək bizim milli musiqimizi xarici... Elə diasporaları dediniz, məncə kifayətdir bu. Bu çox gözəl bir ideyadır. Bir tamaşaçımız da var. Sevirəm tamaşaçılarla ünsiyyət qurmağı. Axşamınız xeyr olsun, kimlə danışıram? Aynur xanım. Salam Aynur xanım, necəsiniz? Şükürlər olsun. Sən mənim canım, Aynur xan, nə bişirmişsiniz bugün? Mən bişirmişəm. Nə bişirmişsiniz? Heç nə? Açlıqdır, diyet adı. Düşmərə. Ay, düşmərə.
Düşbərə, xəmir xörəyi də yemirəm. Əslində bu havanın yeməsi, yeməyidir. Düşbərə, yeyə indi musiqiyə qulaq asın. Xahiş edirəm, Aynur xanım. Dayray, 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 dayray. Aha. Olmasın da olsun. Oh. Rasim Balayev at belində hara çapırdı? Kimin yanına git? Ne? Pedagoguz kinası. Oh! Oh! Bravo. Mən istəyirəm bütün tamaşaçılarımız qazansın. Görürsünüz ki necə? Şpargalka mətanət buradadır. Gördünüz necə qəşək dedim sizə. Aynur xanım da bilet qazandı bizdən. Nə yaxşı ki bizim tamaşaçılarımız var və bu cür gözəl qonaqlarla birgə sizin üçün də qazanmağa çalışdıq. Beləliklə, qazanmaq demişkən, pah, lotereya həvəskarları idi ekran qarşısındadır. Mən Aysel ilə, Aysel Şahin və bizim Emili buradan salamlayıram. Əməkdaşlarımız, dostlarımız orada və indi görək kimin şansı gətirəcək. Bir dənə nömrə de. Mobil deyil. Yox, nömrə, lotereyada. Məsəl üçün. O, meyxana fikirləşir. 12, 12. Görəsən, 12 kimə düşərli olacaq. Yox, düşməsə, gəlin Sadığın canına düşün. İşinə. Thank you.
Teymur Abdullayev, teşekkür ederim size. Var olasınız, çok sağ olun. Sen hemşe benimlesen. 1987-ci ilde orta mektebde okuyordum. Ve bilirsiniz ki, televizyon tamaşalarının şah rejissorlarından biri sayılırdı. Tariyel Vəliyev, Allah ona gani gani rahmet eylesin. Ve böyle bir ekran işi... belə deyək də, Dövlət Televiziyasında çıxdı və Rasim Ballayev, Məlahət Abbasova, Muxtar Maniyev və Səfura xanım İbrahimova, səhv etmirəmsə. Bəli, və çox maraqlı bir janr idi. Cavan bir qızın, yaşlı bir insanı sevməsi. Bilirsiniz, orada o qədər nüanslar var idi. İndi olsa deyə də, vay, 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 ayıb olsun. Amma görün, orada nələrə toxunulur, nələrə, hardan hara gedir. O qədər gözəl bir iş qurmuşdu ki, Tariyel müəllim və aktyor oyunu çox unikal idi, çox gözəl idi, özəl idi və çox gözəl idi. Bəstəkarı Qasım Bəli, mən artıq tapdım, axtardım, araşdırdım Qasım Xəlilov. Təşəkkür edirəm bu insanlara ki, bu cür əsər yaratdılar və mən sizə təşəkkür etmək istəyirəm bir daha. Buyurun əzizim, çox sağ olun. Və Fleyta, Filatovun bir filmi var idi Fleytada. İfa edirdi, yadımdadır, o da çox gözəl. Ümumiyyətlə, elə bir musiqi alətidir ki, insan zövq alır. Meyxana da demək olur. Meyxana da demək olur fleyta ilə, eləmi? Bilirəm, bəli. Bilirsən, aha, meyxana vaxtı gəldi. Məncə artıq kifayət qədər vaxt tutdun bizdən. Və beləliklə, müşayət uğurdan və bizim uğurlu qonağımızdan, Sadıqdan. Gözəl bir meyxana. Elə filmlərimizdən, aktyorlarımızdan. Ay, can! Getdi. Yoxdur bizim müşfiq bizim tarından, xalq doya bilmədi sənətkarından, köhnə kinoların mahnılarından. Mən dedikcə çalar sanay qərdəşim, bir-bir yaduba salar sanay qərdəşim. Təklif oldu meyxanadan başlayaq, səni kimi bir həmxanadan başlayaq. Gəl birinci qaynanadan başlayaq, sən birinci qaynanadan başlayaq. Məlumatlı olar sanay qərdəşim, mən dedikcə çalar sanay qərdəşim. Xəzərə sıxmışam, sizinlə birgə Xəzərə çıxmışam. Harada görürsən ürəqimi sıxmışam, bəxt üzüyünə 50 dəfə baxmışam. Baxa-baxa zövq alar sanay qərdəşim, məlumatlı yollar sanay qərdəşim. Bizə gərək danışmağa mövzu olsun, qurdu boğaz bir stəkan su olsun. Fərqi nədir olmasın bu olsun, fərqi nədir olmasın bu olsun. Hansı birini alarsan ay qərdəşim, mən dedikcə çalarsan ay qərdəşim.
soyuldu, yağış var idi. Hava soyuldu, bayağı yağış var idi. Sen de sözünü diyen sənətkar idi. Bir dana ulduz filmi var idi. Ulduz adlı bir dana film var idi. Biraz yaduva salarsan ay qardaşım. Yəqin yaduva salarsan ay qardaşım. Sadığa hədisə haqlıdır mətanət. Sadığa hədisə haqlıdır mətanət. Həmişə səsdir, soraqlıdır mətanət. Həmişə səsdir, soraqlıdır mətanət. Qız atası da maraqlıdır mətanət. Qız atası da maraqlıdır mətanət. Ehtiyatlı olarsan ay qardaşım. Bir-bir yadı basalarsan. Təşəkkür edirəm, serialımızı da yadına saldın və həqiqətən zövq aldım. Nə qədər bizim, belə deyək də, mən bahalı deyirəm, bahalı filmlərimiz olub. Bahalı o dərəcədə yoxa düşündürəcək, beynimizi zənginləşdirən, həyatımızı zənginləşdirən, həyatımızı quran filmlər olub. Dağdan yox, indikilər dağdır, boşanırsan. Amma o vaxtı ailənin necə möhkəm olması, o ulduzunda tutmuş sevgini öyrənirdi. Nə bilim, böyük dayağından deyim, görüş filmindən deyim, olmasın bolsun arşımalan aferettalarını deyim. Yəni, sevgini o dərəcədə gözəl təqdim edirdilər. Çox heyif, çox heyif ki, bilmirəm, 20 ildən sonra indi çəkilən filmlər haqqında soundtracklər, bu cür səhnələr yada düşəcək, amma inanmıram. Çünki buradan baxıram, oradan unuduram. Nəyə baxdığımı ümumiyyətlə unuduram. Nədir səbəb? Hə? Bax, nədir səbəb? Səbəb ssenaridədir. Səbəb ssenaridir mi? Çünki istənilən filmin kökü ssenaridən başlayır. Yəni, aha, sən bunun ssenarisini yaxşı yazmayacaqsansa, yaxşı bir ssenarist tapmayacaqsansa, təbii ki, o filmin də zəif alınacaq. Yəni, uğurlu alınma ehtimalı çox sıfır, yoxdur demək olar ki. Aha, aha. Və mən istərdim elə, Mirəl Əsgər müəllim, siz özünüz bir daha elan edəsiniz, konsertə çağırış edək və tamaşaçılar üçün də artıq biletlər oynanılır, bir də deyəcəm. İnşallah, 24 fevral Bakı Musiqi Akademiyasının nəzdində, opera studiyasında gözəl bir konsert proqramı ilə, kino konsert multimedia şov ilə qarşınızda olacaq. Hələ ki, iTicket-də biletlərimiz var. Bəli. Tamaşaçılar biletləri əldə edib gələ bilərlər. Bugün 3 tamaşaçımız artıq bilet tutdu bizdən. 6 bilet getdi. 4, qadasını alım Sadıq. Baxın, elə 4 demişkən, 404-31-15. 404-31-15. Hələ ki, vaxtımız var. İnandırım ki, sizi xəbərlərdən də icazə alacam, 30-duracam burada. Ta ki, biletlər tam bitməyənə qədər bu veriliş bitməyəcək. Axşam 12-yə kimi buradayıq. Biletlər bitənə qədər yox, bankrot olana qədər. Bankrot olana qədər. Mən indi birazdan bizim qızımız da getməlidir, bir tədbiri var. Minadan mahnı alırıq və onu yola salırıq. Buyur, əzizim, buyur. Gəlsin. We'll be right back.
salım. Çok sağ ol Minabar hanım. Aha. Ne keşke kafiye. Gel gideyim ben yola salım. Çok sağ ol ay Mina hanım. Telefon zengi de vardı. İndi deyek. Ay alo. Buy. Emel'i bastık bir adamı. Alo. Ne tarz alo dedim saat bu gitti. Ne olur? Ne olur? Söndü bir de yanar. Bir de yanar. Mina çok sağ ol azizim. Teşekkür ederim. Geldik çıktık. Aa Sadık. Ruslan oxuya bilmir. Mən də oxumuram. Qaldın sən tək və bizim Xəzər axşamı və əlbəttə səni çox sevirik. Çox, çox, çox istedadlısan. Hədsiz dərəcədə. Mən bir şey deyərdim. Baxın. Festivallar keçirirsiniz. Bax Ruslan dediyiniz bəli. Kimi. Amma meyxana, bu cür bax tərzdə yazılan musiqilər, mahnılar, hansı niyə bu insanlara da bir vaxt ayırmırsınız, yer ayırmırsınız? Onların da bir həvəsi olsun. Niyə gecə-gecə 800 manat, 1000 manat, 2000 manat cibini yatmır ki? Azlıq eləmir ki, onlar da qazansın da. Niyə meyxana bizim folklorumuzdur? Dünyanın heç bir yerində belə bir şey yoxdur. Çox istərdim meyxanaya da bir balaca bir yer verək. Bu cür dəyişmələr olsun, nələrsə başqa bir tərzdə. Yəni gəlib dəyişdi yarışma olmasın. Düşünürəm ki, meyxanalar meyxanaçılar üçün kifayət qədər televiziyada olub layihələr. Bu layihəni demirəm. Amma nəsə sizin qeyri kreativ... Nəsə ağlıma gəlməyib sözün açığı. İlk dəfədir. Bəlkə də ola bilər kreativ gələcəkdə bir şey nəsə bir şey. Düşünmək olar bu çox barədə. Çox xərc edirəm, düşünün. Bu vaxta kimi ağlıma gəlməyib. Təklif bizdən bundan gəlsin. Sonra gərək baxaq görək nə edə bilərik. Aha, aha. İnşallah Bakı folklorunda şanson üslubunda gözəl bir layihə düşünürük inşallah. Nə qazansan yarı bölərik. Yaxşı sadır. Tamaşaçı zəngimiz var. 404-31-15-ə zəng eləyən kimdir indi bilək? Alo. Alo. Bəli. Tamam. Nigar xanımdır tamaşaçımız. Çox gözəl. Nigar, necəsiniz? Ay can, hardan zəng edirsiniz? Mən də Bakıdan zəng edirəm, Nərimanımdan. Aha. Gəlin onda belə deyək də, sizi də gözlətməyək. Bir dəqiqə. Siz televizorun səsini alın biraz. Çox azaldın. Çünki mənim səsim yayıldı bütün evə işiyə. Yaxşı mı? Ay sağ ol. Nigar xanım diqqətlə qulaq assın. Görək bizim indi ansambl. Leyla gözləri alıb duman. Deyəsən Əhməd Haradadır filmindən. Ay sağ ol. Əhməd Haradadır. Mən bilmirəm Əhməd hardadır. Amma Leyla deyəcəkdim. Nigar xanım hal-hazırda Xəzər axşamındadır və o gözəl fevral ayının 24-ü axşam saat 7-də təşkil olunacaq. Bizim o gözəl belə deyək də şouya bir bilet əldə etmiş olduz. Bir yoxsa iki? İki bilet, iki bilet. Tək kim gedər? Mən iş tək. Bu iş olmadı. Bu iş. Çox sağ olun. Anlamadım. Anlamadım. Bu nə demək? Bu nə etiraz idi Ruslandan gəldi? Gəldi veriliş 10 dənə bilet getdi bəs. Sadıq, anti reklam bir meyxana gəlsin. Siz də bir şey olan kimi. Əslində, bu bir özür gözəllikdir. Həm tamaşaçı ilə ünsiyyətdə oldum. Mən çox xahiş edirəm. Birinci gündən, hər gün mən tamaşaçı ilə ünsiyyətdə olmaq istəyirəm. Çox gözəldir. Onlarla danışmaq, görün necə gözəldir. İndi oturum fikirləşim ki, birinci gündə hədiyə verək. Sponsorlarımızdan hədiyə verərik. Heç narahat olmayın. Sadıqdan biri ifa gəlsin, o da tamaşaçılar üçün hədiyə olsun. Gəl, əzizim, gəl. Много песен было спето для всех мам, а для своей хочу исполнить лично сам. Надеюсь, что поймут меня мои друзья, никто так не дружил, как она и я.
тебе подходит улыбаться, улыбайся. Ты жизни радостной такой же оставайся. Пока я был, пока я есть, пока я буду, свои долги перед тобой я не забуду. Тебе огромное спасибо, молодец, ты для нас была и как мать, и как отец. Я вырос так, каким меня мечтала видеть. Теперь вздохнуть спокойно можешь наконец. Тебе огромное спасибо, молодец, ты для нас была и как мать, и как отец. Я вырос так, каким меня мечтала видеть. Теперь вздохнуть спокойно можешь наконец. Ну а теперь вздохнуть спокойно можешь наконец. Жить без тебя я не смогу, ты это знаешь. Меня как ангела всего оберегаешь. Хоть это день, хоть это ночь, тебе не важно. Пока домой я не приду, не засыпаешь. Нам было трудно, помню дни я наши эти. Родней тебя нет никого на этом свете. Прошли года, хотя давно мы повзрослели, но для тебя мы до сих пор остались дети. Тебе огромное спасибо, молодец, ты для нас была и как мать, и как отец. Я вырос так, каким меня мечтала видеть. Теперь вздохнуть спокойно можешь наконец. Тебе огромное спасибо, молодец, ты для нас была и как мать, и как отец. Я вырос так, каким меня мечтала видеть. Теперь вздохнуть спокойно можешь наконец. Спасибо, молодец, ты для нас была и как мать, и как отец. Я вырос так, каким меня мечтала видеть. Теперь вздохнуть спокойно можешь наконец. Тебе огромное спасибо, молодец, ты для нас была и как мать, и как отец. Я вырос так, каким меня мечтала видеть. Теперь вздохнуть спокойно можешь наконец. А теперь вздохнуть спокойно можешь наконец. Sadık çok sağ ol. Çok güzel bir noktaya dokundun. Çünkü elə analarımız var ki, bu dəqiqə analarımızın 80% elədir. Həm atadır, həm anadır. Və həqiqətən də qadın olmaq Əhməd Hardadı filmindən deyirdi. Qadın böyük qüvvədir. Həqiqətən də çox böyük qüvvədir. Həm idarəçidir, həm təşkilatçıdır, həm anadır. Allah atalarımızın canını sağ eləsin. Amma bəzən elə olur ki, evdə ata olmur. Nə bilim, ailələr olur, dünyasını dəyişənlər olur, boşananlar olur, təkə olmasın. Amma gəlin indi nəzər edək də, deyirik, gülürük. Görün, neçə şəhid ailəsi var, şəhid qadını var. Hansı ki, tək başına artıq övladlarını böyüdürlər, var olsun o xanımlarımız, var olsun o bizim qızlarımız, gəlinlərimiz ki, bu işin öhdəsindən gəlirlər. Çünki məcburuq buna, məcburuq. Var ol, çox sağ ol Sadıq. Bütün anaları buradan salamlayıram, öpürəm dünyası dəyişənlərə də Allah rəhmət eləsin və daha bir zəngimiz. Görək, kimdir bizi axtaran? Kim? Alo? Alo? Can alo, kimdir? Alo.
Salam, ay ne güzel adınız var, Zülfiye Hanım, ne qəşəngdi. Hardan zəng eləyirsiniz? Necə? Hardan zəng eləyirsiniz? Bakıdan. Bakıdan, evdən Bakıdan. Lap yaxşı, indi biz sizin üçün bir mahnı səsləndirəcək. Hansı filmdən olduğunu siz deyəcəksiniz. Buyur görün. Aha. Aha, Arşın Malalan. Bəli, Zira Cibəli. Arşın Malalan operettasından zümzüm edə bilərsiniz mi? Sözlərini bilirsiniz mi Zülfiyə xanım? Qoy xanımı bəy aparıb tezliyi ilə toy eləsin. Səni dəcə mən alaram, bir bilet qazanaram. Bəli, bilet qazandınız. Bravo. Çox sağ olun, öpürəm sizi, sağ olun. Aha, sakit olun, bir dənə sən mənim canım təcili xidmətə zəng eləyin, Ruslan artıq gedir. Bu nə oldu, biz belə bir şey nəyə gəldik? Bu nə idi belə? Bana bak, qarmon çalan da oradan deyir ki, bizə də verərsən ansambla, bilet bizə də paylaşsın. Sən otur yerində, sən dərsini oxu, Məhməd. Özümüz burada film kurduk, burada artık canlı canlı her şey ettik. Ama aslında görün necə gözəl təbliğat apardım. Gəlin elə. Teşekkür ederim, ahır ki mən də eləşdim. Görün necə gözəl təbliğat apardıq və filmlerimizin mənə maraqlıdır. Görürsünüz ki, adi bir musiqinin səslənməsi, ama mən deməzdim adidir. Görün onları kimlər yazıb, hansı bəstəkarlar və illərdir efirdə bütün telekanallara təşəkkür edirəm ki, həmişə Azərbaycan filmlerini diqqətdə saxlayırlar. Sənət xanım, çox üzr istəyirəm. Ayca, buyurun, buyurun, niyə üzr istəyirsiniz ki? Mən təşəkkür eləmək istəyirəm. Xəzər Media Mərkəzinin direktoru Murad müəllimə bu işdə bizə böyük dəstək olub. Murad müəllim başda olmaqla bütün Xəzər ailəsinə təşəkkür eləyirəm. Bizim bütün reklam işlərimizdə bugün verişə qonaq çağırmışsınız, təşəkkür eləyirəm. Və Azərbaycan Film Kinostudiyasının rəhbərliyinə təşəkkür edirəm ki, bu layihənin bilavasitə ərsəyə gəlməsində onların xidmətləri böyüdür. Bizə kinonla, bizim filmlərlə bizi təmin edirlər. Biz təşəkkür edirik Dövlət Film Fonduna. Onların da böyük dəstəyi var bizə filmlərlə, afişalarla, bizim inşallah konsertə gələndə tamaşaçılar görəcək. Konsertin salonunda, girişində, foyesində gözəl bir sərgi hazırlanacaq. Köhnə filmlərin afişalarından, əlbisələrdən gözəl bir sərgi olacaq. Odur ki, konsertə gələnlərə buradan müraciət edirik ki, yarım saat 40 dəqiqədən 40 dəqiqə öncədən gəlin ki... Gəlin bir şey danışım. Danışım deyəndə soruşmaq istəyirəm. Görəsən, həmin o filmlər ki, deyirsiniz, 20-dən çox film olacaq. Var mı görəsən yaşayanı o aktorundan mı deyim? Bəlkə orada epizodik rolda çəkilib kimsə... Var mı? Yoxsa hamısı dünyasına dəyişib? Yox, bir neçə aktorlarımız var ki... Aha, məsələn, hansı filmdən aktor dəvət etmişsiniz ora? Məsələn, Baladadaşın İlk Məhəbbəti. Aha, Həmidə xanım. Orada Rühəngiz Musəvi, Şamil Süleymanın dəvət eləmişdik, konsertimizdə olublar. Ay, nə gözəl. Mən aparanda zalda Gülzar... Gülzar Qurbanov, bəli, Ölsən Bağışlada filmi. Hacı İsmailovu görmüşdüm zalda. Nə gözəl. Məsələn, Ölsən Bağışlada Fəxrəddin Manafov var. Bəli, bir çox aktorlar. Demək olar, aktorlar, bəstəkarlar, bu filmlərə musiqi bəstələyən bəstəkarlar bir çoxları bizim layihələrdə iştirak ediblər. Nə gözəldir. Yenə də fürsətdən istifadə edib 24-də də inşallah bütün bizim dəyərli aktorlarımızı, bəstəkarlarımızı konsertimizə dəvət edib. İnşallah, inşallah. Sadıq, Vüqarla bir Əbdülovu buradan salamlayıram. Çox istedadlı, çox istedadlı. İnsan, arada birə oturursunuz, elə gözəl bir layihə təqdim edirsiniz. Var mı nəsə bir yenilik? Mən o qədər istəyərdim, onu bir kitab formasında, amma bir film kimi nəsə canlandırasınız, zaten onu da çəkirsiniz. O, oturursunuz elə, bax belə, onun özü bir ayrı bir başqa aləmdə. Silsilə istəyərdim olsun, bir 10-15. Biz hər il bunu artıq dəbalı, hər yayda bir çəkiliş eləyirik, hər il. Yığışırıq, siyomka edirik.
tamaşaçıya təqdim edirəm. Bir hər yayda, bax, yenə tamaşa yadıma düşdüm. Sabit Rəhman, Emin Sabitoğlu, Hicran tamaşası. Siz deyir, evlənəndən evlənənə paltar dəyişirsiniz. Lap ona yadıma düşdü. Siz yaydan yaya mı coşa gəlirsiniz, ay Sadıq? Çünki yox, biraz abu hava, o abu havanı saxlayırıq. Amma belə bizim çoxdur yazdıqlarımız qalıb heç vaxt eləyib olaraq. Bu mahnı çox gözəl idi. Analara həsr etdin. Çox sağ ol. Çox gözəl. Öz anana həsr etdin onu. Zakaz idi, amma o hissləri yaşayıb yazdım. Amma mən hiss etmədim ki, bu sifarişli. Mən sırf hiss etdim, elə bilim. Necə onu gözəl təqdim etdi? Var da burada oxuyurlar sifarişli mahnı. O dəqiqə bilirsən ki, işdən gəlmir, elə sifarişli. Amma sən onu o qədər işdən oxudun. Mən elə bildim, doğrudan sən anan üçün onu həsr etmişdin. Çox sağ ol, Allah pinan var. Canı sağ ol, keçənlərə qəni-qəni rəhmət. Mən çox bəyəndim sizin bu layihənizi, amma başqa fərqli nəsə planınız da varmı? Mr. Fix deyir, yes li uvas plan, varmı planınız? Bizim bundan başqa uşaqlar üçün də bir layihəmiz olub, Disney Multimedia Show-u. Burada 160-170 yaxın rəqqas və personajlar iştirak ediblər. Kamera orkestri Disney-dən olan musiqiləri canlı olaraq ifa edir. Yenə də görüntüdə həmin Disney filmləri nümayiş olunur. Səhnədə canlı olaraq həmin personajlar gəlirlər. Gəlinində belə danışaq. Disney bizi başqa bir aləmə apardı. Gəlin oturaq özümüzün keçmiş filmlərimizi. Tülkü Həccə gedir. Tıq-tıq xanım var. Onlar zaten var, bizim repertuarda var. Mən necə sevirəm o cizgi filmlərini. Yenidən nəsə belə yenilik etmək, nəsə etmək olmasın? Təəssüflər olsun ki, bizim cizgi filmlərinə çox az musiqilər bəstələnib. Çox az. Çox az. Yəni, üzdə olan tanınan cizgi filmlərindən deyirəm, yəni o baxımdan. Amma, məsələn, Tıq-tıq xanım, bəyək dediniz, o musiqili proyektor da bizim repertuarda var idi, ifa olunurdu. Bir şeyi də xüsusi qeyd edeyim ki, bizim konsertlərdən sonra valideynlər bizə yaxınlaşır və təşəkkürünü bildirir ki, nə gözəl ki, mən öz övladımdan gəldim bu tədbirə və saat yarım o telefona daxil olmadan səhnədə baş verənləri izlədi. Aa, görürsünüzmü? Deməli, valideynlərə qadasın alım, düz eləyirsiniz. Bax, belə insanlar, mütləq şəkildə iş bilən insanlar iş görməlidir. Bəzən elə olur ki, mən başa düşürəm, qazanc da lazımdır. Hər şey o pulun gəlirdi, üç dənə hərfdə onun gücünə bax. Üç hərf, ılı. Amma o da lazımdır, bu da lazımdır. Amma mədəniyyətimizi, incə sənətimizi itirməyə və görün nə deyir Mirəl Əskər müəllim, çox qəşəng dedi, deyir, saat yarım uşaq telefondan uzaq oldu. Görün, necə gözəl maraqlı olub ki, bəzən biz toya gedirik, görürük, toy maraqsızda otururuq telefonda. Həyatımızı məhv edib, inandırım ki, biraz əvvəl mən belə bəzirdilər məni efir üçün. İstədim, tulluyum onu, dedim, bu mənə bütün əsəblərimə girdi, tıq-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 
istedim, tullayım, ama sonra heyfim geldi ki, olmur axı. Olsun, həyatımız olmur. Hamıya təşəkkür edirəm, uğur arzuluyram. Həm o Sinemo-ma deyil, Sinemo layihəsində 24-ü hamımız oradayıq. Mən səhər saat 7-dən gələcəm, axşam 7-dən tədbir. Mən səhər zavtırka gələcəm, odur, nahara gələcəm səhər. 23-ü də gözləyirsiniz, laf yaxşı. Hər birinizə təşəkkür edirəm. Bu iş çox gözəl bir işdir, təşəbbüsdür. Və sevirəm sizi. Həftə sonu dincəlin yaxşı-yaxşı. Şənbə bazarı necə ürəyiniz istəyir, amma sevgi dolu keçirin. Sevin bir-birinizi, sevin. Və Sadığı necə biz sevirik, elə də efirimizə dəvət etmiş. İndi səhnəyə gəlir və onun ifası ilə də yekunlaşdırırıq. Hər birinizə təşəkkür edirəm. Nə qədər səhk gəlməyib, durun, çıxaq gedək. Əli baba, o yana qaçır, bu yana qaçır uşaqlar. Əybi yox, özümüz yerdə uzanarız. Əsas odur yer və yer oldu qonaqlar. Səhər durursam pomidor yumurta, fikirləşirsən nə yiyim gün orta. Mən bu istirahətindən bu keyfi dəyişmərəm 50 dənə burorta.
öz aramızdı heyftir bağ yeri şereğe gitmek istemirsen geri öz aramızdı heyftir bağ yeri şereğe gitmek istemirsen geri Uzacan yatarsan saat onun yarısı dəzə çatarsan nənə qazet başında durub qışqırır abala uzağa üzümə gindən batarsan sızan bayra çıxıb tir-tir əsirsən qarpız doğrayırsan çörək kəsirsən sağollaşıb çıxıb gedmək istəsən buraxmıyırlar elə dil əsirsən bax ona görə də başqa cürdü bağ yeri şəhərə qeydmək istəmirsən geri Ona görə də başqa cürdü bağ yeri Şəhərə qeydmək istəmirsən geri Qaşınma bu yandan Ağzı qəvədin ata batasına deyirsən Motor xərəbdür, su axır şır haşır Uşaq bu yandan ağlayır zır hazır Qonşu bağda qonaqlıq davam edir Səhər saat altıya canlıq alır Öz aramızdır, eyfdir bağ yeri Şəhərə qeydmək istəmirsən geri Öz aramızdır, eyfdir bağ yeri Şəhərə qeydmək istəmirsən geri Öz aramızdır, eyfdir bağ yeri Şəhərə qeydmək istəmirsən geri Ona bərəkət haqqı başqa cürdü bağ yeri Şəhərə qeydmək istəmirsən geri